Azərbaycanın ıı, səhiyyə xəritəsinin olması vacibdir. Adi mənim deputat olduğu bu imişdə belə elə kənd var ki, o kənddə hamı ancaq ürək tutmasından vəfat edir. Elə kəndlər var ki, orada şəkər xəstələri çoxdur. Elə kəndlər var ki, orada təzyiq xəstələri çoxdur. Və bu bütün ıı, bunların amma səbəbləri bilinmir. Və ona görə də bütün Azərbaycan da rayonlar üzrə ıı, səhiyyə xəritəsinin olması yaxşı olardı ki, insanlar insanların hansı xəstəlikdən öldükləri yaxud xəstələndikləri məlum olsun ki, məs məsələnin kökü həll olunsun. Onun kökü ilə bağlı, problemin əsası ilə bağlı işlər aparılsın. Məsələn, e, mən görürəm ki, elə rayonlar var, elə kəndlər var ki, orada 28-36 yaşlı e, gənc oğlan və qızlar ürək tutmasından vəfat edirlər. Elə kəndlər və rayonlar var ki, var ki, orada onkoloji xəstələr daha çox cavanlaşıb. 18, 20, 15 yaşında uşaqlar belə onkoloji xəstəliyə tutulur. Onun içində təbii ki, bunun müxtəlif səbəbləri var. Bu torpaqdan ola bilər, çiklənmədən ola bilər, sudan ola bilər günəşdən ola bilər və yaxud digər səbəblərdən ola bilər. Onun üçün də Azərbaycanın rayonları bütün Azərbaycan üzrə səhiyyə xəritəsi ilə hazırlanması və səhiyyə xəritəsi üzrə də insanların sağlamlığının qorunması ilə bağlı addımların atılmasını təklif edirəm.